Azərbaycan Dövlət Aqrar Universitetinin Aqronomluq Fakültəsində Azərbaycan Milli Elmlər Akademiyasının Aqrar Məsələlər üzrə müşaviri Akademik Qərib Məmmədov Universitetin Professor Müəllim Heyəti ilə coğrafi informasiya sistemləri əsasında interaktiv elektron torpaq və torpaqların ekoloji qiymət xəritələrinin tətbiqi haqqında seminar keçirib. Coğrafi informasiya sistemləri, Azərbaycan ərazisinin rəqəmsal yüksəklik modeli, aero və kosmik materiallar əsasında elektron torpaq xəritəsi tərtibinin əsas xüsusiyyətləri haqqında geniş məlumat verilib. Aero və kosmik materiallar əsasında torpaq xəritələrinin tərtib prinsipləri, o cümlədən interaktiv torpaq xəritələrinin və torpaqların coğrafi informasiya sistemləri əsasında ekoloji qiymətləndirilməsi xəritəsinin hazırlanması məsələlərini aydınlıq gətirən akademik ilkin hazırlanan interaktiv elektron torpaq və torpaqların ekoloji qiymətləndirilmə xəritələrini nümayiş etdirib. Həmçinin torpaq, agrokimyəvi, o cümlədən multidisiplinar tədqiqatların aparılması üçün həmin platform üzərində relyefin plastikası metodu, 3D vizuallaşdırma kimi üsullardan istifadə etməklə rəqəmsal torpaq və torpaqların ekoloji qiymətləndirilməsi xəritələrinin tərtib edilməsinin müfəssəl metodikası nümayiş olunub. Seminarda geniş fikir mübadiləsi aparılıb, iştirakçıların sualları cavablandırılıb.